Salam aleykum değerli hanımlar. Bugün yine sizinle növbəti bir tort dekorunu paylaşıram ve sizinle belə bir haber paylaşmak istedim ki, bilirsiniz ki, mən bütün videolarımda qeyd edirəm ki, mən tortu krem şanti ile kapayırdım. İndi isə artık qaymağa keçdim. Həqiqətən də hər işdə bir xeyir var. Deməli, tort sifarişim var idi və tamamilə unutmuşam ki, krem şantim bitibmiş. Və bunu təsəvvür edin ki, gecənin bir yarısı gördüm. Artıq gec idi. Və mən də düşündüm ki, elə qaymağım da qalıb bununla tortu qapayacağım. Və elə birbaşa tortu, bax, belə yığdım. Yəni, bu prosesləri mən bir-bir demirəm. Onsuz da özünüz görürsünüz. Həmişə eyni proseslərdir. Qaymaqlı krem, damla şokolad, qoz və qanaj əlavə edirəm tortun arasına. Mən bu dəfə qozu qovurdum. Həqiqətən də dadlı oldu. Bilirik ki, artıq bəzən ləpə qozlar dadsız olur həqiqətən də. Amma qovuranda yaxşı dadlı olur. Bu formada tortu yığdım və elə eyni ilə ardıcan heç gözləmədən tortun üst bəzəyini də edib birbaşa soyducuya qoydum. Həqiqətən də işim çox rahat oldu. Sizlərə də belə məsləhət görürəm. Mən həmişə etap-etap edirdim. Amma indi heç gözləmədim. Həqiqətən də çox rahat üsul imiş və mən burada bir daha anladım ki, hər işdə bir xeyir vardır, hər şeydə bir xeyir vardır deyirlər. Həqiqətən də çox rahat üsul imiş. Kənarlarını da səliqəyə salıram. Eyni ilə krem şantidə etdiyim kimi, yəni əvvəlki videolarımda qeyd etmişdim tortun düzləşməsini. Yəni eyni qayda ilə edirik. Həqiqətən də çox gözəl olur. Arada bir spatulanı isti su ilə yumuşam və bu formada üstünə səliqəyə salıram. Daha sonra daha da səliqəli etdim. Tortu qoyuram soyducuya, biraz qalsın 1-2 saat kimi. Ondan sonra üstünə qanaj hazırlayıram. Qanajın reseptini videonun altında qeyd edəcəm. Mən içinə də eyni bunu əlavə etmişdim. Sonradan biraz artırdım və üstünə etdim. Çox gözəl, çox rahat hazırlanan bir qanaj üsuludur. Bu formada axıntılar edirik, səliqəli. Tort soyuq olduğu üçün qanaj tez donur. Qeyd edim ki, bu işi cəld görmək lazımdır. Yəni gözləmək olmaz. Tez əlavə edib spatula ilə səliqəyə salmaq lazımdır ki, yəni donmasın şokolad. Bu da son görüntü. Çox gözəl oldu həqiqətən də. Mən özüm də çox bəyəndim. İndi isə son dekor işlərini edirik. Üstünü yazmışam. Üstünü rahatca yazıram. Həqiqətən də video çəkəndə səliqəli yaza bilmirəm. Özümdən asılı deyil. Buna görə də üzrü sayın ki, yazılışı göstərə bilmirəm. Zərli jelə ilə yazmışam. Onu da linkini qoyaram ki, necə hazırlamışam bu zəri. Bugünlük videom bu qədər. Çox sağ olun ki, kanalımı izləyirsiniz. Hər zaman dəstək olursunuz. Allah hər birinizdən razı olsun. Yenə də dəstək olmağa davam edin. Kanalımı paylaşın ki, izləyicilərim daha da artsın. Hələlik Allah əmanət olun.